Herkese salam, kanalıma ve yeni vloguma hoş geldiniz. Yine şirniyat hazırlayacağım. İndi şirniyatımı hazırlayayım, hem de reseptini size diyeceğim. Az erzakla çok lezzetli peçeniye hazırlayacağım. İlk önce 1 adet yumurta, 2 çörek kaşığı şeker tozu, 1 paket vanilin, 1 paket kabartma tozu, 5 çörek kaşığı duru yağa, 2 çörek kaşığı kakao əlavə edib yaxşıca karıştırmışam. İndi bunu da əlavə edəcəm. 2 yaxşıca karıştıracağım. Kakaolu peçeniye hazırlayacağım. Çok lezzetli bir peçeniyedir. Az erzakla lezzetli peçeniyeler hazırlayacağım. Yaxşı karıştırdıktan sonra 1 stekanda un. Bunu da əlavə etdim. Əlimizlə yoğururuq. Xəmirim hazırdır. Bu cür yumuşak xəmir hazırladım. Başka heç nə əlavə etmədim. Elə gördüyünüz ərzaqlarla xəmir yoğurdum. Əgər istəsə çox hazırlamaq üçün, məsəl üçün 2 dənə yumurta, 4 xörək qaşığı kakao, məsəl üçün 4 xörək qaşığı şəkər tozu əlavə edə bilərsiniz. Mən özüm az elədim. Çünki mənim evdə başqa şirniyyatım da var idi deyə. Dedim, biraz da bundan hazırlayayım. Gətirim tufoqqan padnusunu hazırlayayım. Qoyum pişsin. Padnusunu da gətirdim. İndi bu şəkildə formalar verirəm. İstədiyiniz formanı verə bilərsiniz. Mən bu qaydada formalar verirəm. Onu da qeyd edim ki, bu xəmiri hazırladınsa, elə o yerdən də yəni pişirə bilərsiniz. Heç gözlətməyə ehtiyac yoxdur. Hamısını bu qaydada hazırlayıram. Bu qaydada hazırladım hamısını. Bir dənə çay qaşığı götürmüşəm. Çay qaşığından üzərinə bəzək verəcəm. Bu şəkildə. Yani bəzək verməsəz də olar, mən görünüşcə gözəl görünsün deyə özüm eləyirəm. Hamısını bu qaydada bəzəyirəm. Bəzəyini də vurduqdan sonra indi də qoyuram 180 dərəcədə pişsin. Peçeniyələrim artıq hazırdır. Yüp yumuşaq pambıq kimi peçeniyələrim alındı. İnan dadı da ləzzətlidir. Həqiqətən çox ləzzətli peçeniyədir. Az ərzaqla çox ləzzətli. Tez hazırlanan peçeniyələr hazırladım. Sizler de hazırlayın, hazırlayacak her bir kesedən nuş olsun. Yani evde olan ərzaqlarla hazırlanır, her bir kesin evinde olan bir ərzaqlardır. Tez hazırlanan, 5 dakika hazırlanan sadə peçeniyə resepti. Yuska peçeniyelerden yer. Eğer yuska peçeniyemi beğenirsə, demek ki peçeniyelerim ləzzət dağınlıqdır. Mama, получилось очень вкусно. Особенно какао отдает шоколадом. А индивидуальные еды, индивидуальные пипигиля.
Bibi ilə gedəcək. Bugün bibisinin qızın ad günüdür. Gedirik ora. Aşkın be.